Azərbaycan ərazisində bundan sonra da Rusiyanın o dırnaqarası sülh məramlarının qalmasına heç bir ehtiyac, zərurət yoxdur. Sülh məramlı dediyin iki ordunun arasında yerləşir və ona görə də o silahlıdır, o zirehli maşınlardan istifadə edir. Əgər o orduların biri yoxdursa, deməli sülh məramlının Azərbaycanda qalmasına ehtiyac yoxdur. Hətta Rusiyanın olmur bir başqasının olsaydı belə, buna da ehtiyac olmayacaq. Ona görə də hesab edirəm ki, həmin o Qarabağdakı separatçı ordunun tərk silah edilməsi ilə artıq Azərbaycanda hər hansı silahlı sülh məramının qalmasına zərurət aradan qalxıb. Mən hesab edirəm ki, Rusiyanın özü üçün də gözlənilməz oldu Qarabağdan bu qədər əhalinin köçməsi. İndi düzdür, mən rast gəlirəm ki, bunu Rusiya eləyir, gedib Ermənistanda istifadə eləsin. Açıqı, mən buna real yanaşmıram. Çünki hiss olunur ki, oradakı əhali bütün işlə panikaya düşüblər, hamı gedir, mən də gedim prinsipi ilə hərəkət edirlər. Çünki o separatçıların Rusiyaya bağlı olan heç liderləri özü can hayındadır. Rusiya onları qoruya bilirmi ki, onlara hələ başqa bir vəzifə də qoysun qarşılarına ki, indi də gedin İrəvanda bunu eləyin. Qoruya bilir, qoruya bilmir. Deməli, Rusiyanın sifarişi ilə Azərbaycana qarşı savaşmış, Rusiyaya arxain olub ki, həlledici məqamda məni xilas eləyəcək, həmin adamlar belə qoruna bilmir. Ona görə də hesab edirəm ki, proses Rusiyanın da nəzarətindən çıxıb və əksinə Qarabağdan ermənilərin kütləvi şəkildə getməsi Rusiyanın özünü də fakt qarşısında qoyub. Çox arzu olunmaz onlar üçün fakt qarşısında qoyub. Faktiki erməni icması bu gedişlə tam tərk eləsə Qarabağı, ümumiyyətlə, Rusiyanın orada sülh məramlı saxlamasına heç bir bəhanə də qalmır. Səbəb bu gün də yoxdur. Amma heç bəhanə də qalmayacaq. İşlər ora doğru gedir. Ona görə də hesab edirəm ki, əlbəttə, Rusiyanın yəqin ki, belə bir istəyi olub. Bəlkə belə danışıqlar da olub, bilmirəm. Rusiya istəyərdi ki, burada həmin o dırnaqarası sülh məramlarının sayını artırsın, onların müddətini artırsın, bəlkə onlara rəsmi mandat verməyə Azərbaycan razılaşsın. Dediyim kimi, istisna eləmirəm ki, bəlkə belə söhbətlər də olub. Amma proses tamam başqa istiqamətə gedib. İndi nə adından, hansı bəhanə ilə Rusiyanın o dırnaqarası sülh məramlarının sayını artıracaqsan? Azərbaycan hökuməti qalxıb xalqa nə deyə bilər? Necə bunu izah eləyə bilər? Deməyin ki, Azərbaycan hakimiyyəti heç nə ilə hesablaşmır, istədiyini eləyir. Tam da istədiyini eləyə bilmir artıq. Azərbaycan xalqının isə iradəsi ortalıqdadır. Hansı bəhanə ilə, bir daha soruşuram, hansı bəhanə ilə əks tərəfdə ordu olmaya-olmaya əhalinin də mütləq əksəriyyəti Qarabağı tərk elədiyi bir halda durub deyəcəklər ki, biz Rusiyanın sülh məramlarını burada biz artırırıq onların sayını. Yaxşı, bəs hansı bəhanə ilə deyəcəklər ki, onların müddətini artırırıq? Axı, bir daha vurğulayıram. Elə bir situasiya yaranıb ki, iki variant olacaq bundan sonra. Ya Qarabağ erməniləri tam olaraq tərk edirlər Qarabağı, yaxud da az bir qisim Qarabağ ermənisi Azərbaycan konstitusiyasını, Azərbaycan vətəndaşlığını qəbul edir, Azərbaycanın qanunları ilə yaşamağı qəbul edir. Yaxşı, birinci halda ümumiyyətlə ehtiyac yoxdur. Heç kim qalmayıbsa burada, nə işin var sənin bizim torpaqlarımızda? Yenə də getməlidir. Tutaq ki, ikinci hal oldu. 5-10 min nəfər qaldı erməni əhalidən. Laf oldu, 20 min nəfər oldu. Qaldılar, dedilər ki, yaxşı, biz Azərbaycan qanunları ilə yaşayırıq, Azərbaycan konstitusiyasını qəbul edirik. O zaman sənə nə ehtiyac var? Əgər adam gəlib bizim dövlət idarələrində çalışırsa, bizdən maaş alırsa, bizim manatımızla alver edirsə, bizim məhkəməmizə müraciət edirsə, Azərbaycan dövlətinin keçirdiyi bələdiyyə seçicisinə qatılırsa, o zaman burada bu üçüncü qüvvənin nə iştirakı olacaq? Hansı əsasla, hansı bəhanə ilə qalacaqsan burada? Ona görə də hesab edirəm ki, istənilən halda bu arsaq avanturası bitməsi ilə Rusiyanın regionda qalması da bitir. Bəli, biz göz gördüyündən qorxar. Biz Rusiyadan o qədər şər görmüşük ki, o qədər gözlənilməz yerdən zərbələr görmüşük ki, inana bilmirik ki, bu fəlakət bitir. Amma bitməyə doğru gedir. Və Azərbaycan hakimiyyətində heç bir haqqı yoxdur ki, süni şəkildə tutub onları saxlasın burada. Və mən hesab edirəm ki, heç Azərbaycan hakimiyyəti buna çalışmayacaq da. Çünki Azərbaycan hakimiyyəti başa düşür ki, dünyada qüvvələr nisbəti haradadır. Siz bilirsiniz indi, yəqin ki, Azərbaycan hakimiyyətinin beynəlxalq müşahidəçilərin Qarabağa gəlməsinə razılıq verməsindən xəbəriniz var. Dünənə qədər, bu sonuncu savaşa qədər Azərbaycan hakimiyyəti bundan qəti imtina edirdi.
O zaman da mən deyirdim ki, məsələn, Rusiyanın əli silahlı, altında zirehli texnikası, tankı olan müşahidəçisindəndirsə, hansısa bir Avropalı əli cibində müşahidəçi kimi gəlsin də bizim orada o dinc əhalini onsuz da qırmaq kimi bir niyyətimiz yoxdur ki. Gəlsin, baxsın, hesabatını yazıb çıxıb geçsin. Desin ki, heç bir etnik təmizləmə yoxdur, lap yaxşı. İndi Azərbaycan hakimiyyəti bunu qəbul edir. Bilirsiniz, həm də nəyə görə qəbul edir? Çünki, məsələn, ABŞ-da 100-ə yaxın kongresmenin müraciəti var. Bu son hadisələrlə bağlı Azərbaycanın hakimiyyətində təmsil olunan vəzifəli şəxslərə qarşı sanksiyaların tətbiq edilməsinə çağırışlar var. Azərbaycan hakimiyyəti istəmir bu sanksiyalara məruz qalsın. Bütün bəhanələri aradan qaldırır. Deyir, yaxşı, gəlin, özünüz baxın, beynəlxalq müşahidəçilər gəlsin. Nəyə görə bunu danışıram mən? Beynəlxalq müşahidəçi də gələndən sonra Qarabağa bu Rusiya sülh məramlısını burada saxlamağın adı nə olacaq? Kim və necə durub əsaslandıracaq ki, Rusiyanın sülh məramlısı burada qalmalıdır? Əlbəttə ki, dırnaqarası sülh məramlıdan, əslində savaş məramlıdan gedir söhbət. Necə bunu əsaslandıra bilərlər axı? Yaxşı, əgər dünənə qədər belə bəhanələr vardı ki, bizə də sərf edir ki, burada Rusiyanın sülh məramlısı var, deməsinlər ki, biz burada etnik təmizləmə eləyirik, şahidimiz var. Qoy o şahidlər dursun, desinlər ki, biz burada etnik təmizləmə eləmirik. Yaxşı, sənə indi daha səlahiyyətli və dünyanın etibar elədiyi şahid gəlir də. Beynəlxalq qurumların siyasi müşahidəçiləri gələcək. Gələcək və görəcək ki, Qarabağda heç bir dinc əhali bizim tərəfimizdən öldürülmür, döyülmür, hüququ tapdalanmır, heç digər Azərbaycanlıların olmayan hüquqlarını onlara verirlər. Bunu görəcək bütün o xarici müşahidəçilər və bununla da bu söhbət bitəcək. Bir halda ki, həmin o beynəlxalq müşahidəçilər də Qarabağa gələcək, o zaman hesab eləyirəm ki, Rusiyanın bu dırnaqarası sülh məramlarını gecikmədən Azərbaycandan yola salmaq lazımdır. Və nəhayət, bu Rusiyanı həddindən artıq güclü görmək vərdişindən də biz yavaş-yavaş imtina eləməliyik. Bəli, Rusiya güclü idi. Bizi uzun müddət Ermənistanın qarşısında məğlub elətdirən Rusiya idi. Bizim Avroatlantik inkişaf yolumuzu kəsən Rusiya idi. Bizim ölkəmizdə avtoritarizmi, ailə hakimiyyətini qoruyub saxlayan Rusiya idi. Amma Ukrayna onu çox zəiflədir. İndi Ukrayna ordusu onu elə zəiflədir ki, indi o Rusiyanın artıq taqəti qalmayıb. Heç fiziki gücü də yoxdur. Mən heç inanmıram ki, onların belə artıq ordu hissələri var ki, arzulasınlar ki, aparıb onu biz Xankəndində məsələn yerləşdirək. Haradan gətirəcəksən o hərbi hissələri? Hərbi hissən var, apar Ukraynada vuruş. Rusiyanın hal-hazırda elə bir durumu var ki, Rusiya artıq istər-istəməz bütün keçmiş əsarətində saxladığı ölkələri bir-bir buraxmalı olacaq. Onları saxlamağın özü hamısı yük olacaq Rusiyaya. Ona görə də hesab edirəm ki, Ermənistanın da Rusiyanın orbitindən aralanması təsadüfi deyil. Ermənistan da bunu hiss eləyir. Onlar da görürlər ki, artıq Rusiyanın əvvəlki vuran əli yoxdur. Siz buradan özünüzə nəticə çıxardın ki, hətta bu axırıncı hərbi məğlubiyyətdən sonra da Rusiya Ermənistanda hakimiyyət dəyişikliyi eləyə bilmədi. Yəni o Rusiya hər şeyə qadirdi, təfəkküründən nəhayət biz qurtarmalıyıq. Nəyə qadirdi? Əgər o balaca Ermənistanda iki dəfə ardıcıl hərbi məğlubiyyət yaşamış bir hakimiyyəti devirə bilmirsə, bütün vasitələrini işə salır, amma devirə bilmir. Paşinyan iqtidarı özünü qoruyub saxlaya bilir və o cümlədən onun digər avanturaları yarım çıx qalır. Deməli, Rusiya artıq o hər şeyə qadir güclü dövlət deyil. Bunu Azərbaycan hakimiyyəti də başa düşməlidir və xalqın bu tələbini əsas götürməlidir. Tezliklə Rusiyanın o dırnaqarası sülh məramları Azərbaycandan uzaqlaşdırılmalıdırlar, yola salınmalıdırlar, Azərbaycanı tərk eləməlidirlər. Bu iş bir neçə ayın ərzində bitməlidir. Mən hesab edirdim ki, bir aya bitən bir prosesdir. Amma bilmirəm, indi o qondarma qurumla Azərbaycan hakimiyyətinin bir dialoqu var. Orada nə razılaşıblar, nəyə görə yanvar ayına qədər vaxt götürüblər. Amma bu proses tez bitməlidir. Gedən gedəcək, qalan Azərbaycan konstitusiyasını qəbul edəcək. Azərbaycanın dövlət orqanları gedib orada oturacaq və kimsə bunu başqa cür eləməyə bir əsas tapa bilməz. Və bundan sonra Rusiyanın sülh məramlarının da oranı tərk eləməsi labid olacaq, vacib olacaq, olmazsa olmaz olacaq. Və hesab edirəm ki, bizim üzərimizə xalq olaraq vəzifə düşür ki, biz hər fürsətdə Azərbaycan hakimiyyətindən bunu tələb eləməliyik və onlar da Azərbaycanı tərk eləyəndən sonra biz nəhayət dərindən nəfəs almalıyıq ki, bəli, bizim
86.6 min kvadrat kilometr ərazidə yaxşı pis Azərbaycanın qanunları tətbiq olunur, suverenliyimizi heç kim məhdudlaşdırmır və ondan sonra nə olmalıdır? Sonra da həmin bu Azərbaycanın nəzarətində olan ərazidə normal bir dövlət qurmaqdan ötürü hamımız millət olaraq qolumuzu çırmalamalıyıq.